Anamın başında kasanı sındırdı, məni də uşaqlarımla birlikdə evdən qovdu. Bu sözləri problem verilişinə üst tutan şikayetçi Samirə Quliyeva deyir. O bildirir ki, hər şey ad günündəki qonaqlıqdan sonra baş verdi. 2020-ci keçən il, 16-sı oktyabr, bizi küçüyə atıb saat 5-də. Bütün apardığım cerçehizmi də satıb. Özümüzə deyir ki, bu tərəfə gəlmin, sizin başınıza gönlünü oynatarım. Qaynanan bir dəfə yoldaşımdan salıb bizi övə. Döyüb o ki var, kapının sınıqları da var hətta, qobuşdə. Evdən qovulan qadın həyat yoldaşından aliment aldığını, oktyabr ayından isə həyat yoldaşının ona aliment ödəmədiyini iddia edir. Samirə Quliyeva bununla bağlı məhkəmənin qətnaməsinin icra edilmədiyindən şikayətçidir. Hazırda 2 az yaşlı uşağı ilə evindən didərgin düşmüş qadın qaynanası tərəfindən döyüldüyünü, hədələrə məruz qaldığını iddia edir. Dayısının evində müvəqqəti yaşayan qadının hazırda qalmağa yeri yoxdur. 800-dən çox aliment borcu yığılıb qalıb. Məni qovuşdakı evimizdən də, yəni hökumət verən müvəqqəti evdən də yoldaşım qovub çıxardı, 2 uşaqla, qız uşaqlarla. Daimin oğlu da deyir ki, getginən haqqı tələb elə, oradan da çıxginən. Yəni anamın ata evindən də, ailəsindən gəlir, deyir ki, çıxginən, get ərindən ev tələb elə ginən, uşaqlarla get yaşa ginən, çıx mənim evimdən. Şikayetçinin anası Neynaz Hüseynova isə qızına dəyən maddi ziyanı tələb edir. Belə ki, kürəkən əvvəlki ayların alimentini ödəmək üçün qızının cehiz olaraq apardığı məişət əşyalarını satıb. Heç mən qaynanası deyildim. Bir yad adam gəlmişdim öyünə. Xəbər aldım ki, ay valla, televizor sınıf, yaxşı, tosturan sınıf. Kasanı da götdü, mənim başıma çıxdı. Yaxşı ki, kasa başıma dəymədi. Heç mən onun qaynanası deyildim. Böyükəm də, bir valideynəm də, yaşda 58 yaşında qadına. Söz xəbər almaq üçün. Dedim, xəbər aldım. Mən öhdəliyimə götürürəm, o evi mən tikməmişəm. Qardaşımın atası tikib, qardaşımın oğlunun. Ölüb bir dənə, yerdən göyə qardaşım vardı, onda 2 balası var. Deyir, onun biri deyir ki, biz tikdirmişək. Əgər əri ölsəydi, çəkərdim qanadımın altına. Sağ salamat əri, uşağın adına otağı verilib. Geçsin, otağında otursun. İttiham olunan tərəfin fikirlərini öyrənmək üçün şikayetçi Samirə Quliyevanın əri Tural Quliyevin yaşadığı ünvana yollansaq da bizi qarşılayan bağlı qapı oldu. Tural Quliyevin anası Ülkər Şahməmmədova məlum məsələ ilə bağlı həqiqəti söyləyəcəyini bildirərək bizi iş yerinin yerləşdiyi ünvana dəvət etdi. Qaynana qarşı tərəfin səsləndirdiyi bütün fikirlərin şər və böhtan olduğunu dedi. Elə bir məsələ olmayıb da, bunu indi niyə cavab şikayət edilir bilmirəm. Onlar indi nə fikirləşirlər, gecə yatırlar, gündüz o yuxunu görürlər. Səhər qalxırlar, onu izah eləyirlər yalanla. Yəni belə bir məsələ, o gəldi, onu mən getdim, gətirdim. O mənə baxmayaraq söydü, atama da söydü. Mən amma yenə də onun ayağına getdim. Dedim o iki uşağın üzünün xətrinə, Allah var arada. Getdim, götürdüm, gəldim. Gəldim, dedim baş-başa verin, nəyin çatmasa mən arxanızda durmuşum. Qız gəldi. Qəşətdə yola gedirdilər. Elə ki, anası ora gəlməyənə qədər bu uşaq gözdən əlildi. Göz dibi raqdı bu uşaq. Bunu operasiyasından da bu kredit götürüblər, o vaxt yeyiblər. İndi bir yerdə olanda, indi bunu az-az ondan çıxırlar. Operasiyasından. Maaşı da orada yekdə düzətmişik. Orada getdim, yalvardım, yapışdım. Orada işə götürüblər, işləyir. İndi alimenti də verə bilmədi. O alimenti bir uşağa 160 manat kəsiblər, qadan alım. Onun aldığı 234 manatdır. İttiham olunan tərəf Ülkər Şahməmmədova ilə söhbətləşirdim ki, elə bu an Neyna Hüseynova qudası ilə mübahisə etməyə başladı. Təhqiramız ifadələr, nalayıq sözlər. Nəysə, ardını gətirməyə dəyməz. Bundan sonraki mərhələdə şikayetçi Samirə Quliyevanın nə etməli olduğuna və digər qaranlıq suallara Vəkillər Kollegiyasının üzvü Azər Hüseynli aydınlıq gətirdi. Alimenti ala bilmirsə, alimentin alınmamasının, yəni artıq qeyd etdiyim məhkəmə qərarının icra olunmamasının səbəbi araşdırılmalıdır. Qeyd etdiyim kimi, icra məmuru bunu məsuliyyətsizlik olaraq, yəni yanaşıb işini icra etmirsə, o zaman icra məmurunun konkret hərəkət hərəkətsizliyindən şikayət etmək lazımdır. Yox, əgər borclu tərəfindən, yəni alimenti ödəməyən şəxs bunu icra eləmirsə, ödəmirsə, o zaman onun barəsində artıq inzibati xəta haqqında protokol tərtib olunmalıdır və aidiyyatı üzrə icra təmin olunması üçün göndərilməlidir. Bu da effekt verməsə, nəticə verməsə, daha sonra artıq cinayət məsuliyyətinə cəlb edilməklə bağlı işlər görülməlidir, müvafiq təqdimat hazırlanmalıdır və aidiyyatı hüquq-mühafizə orqanlarına göndərilməlidir. O ki, qaldı öz əmlakının geri tələb edilməsi, bu mümkün olmadıqda isə onun dəyərinin geri tələb edilməsi. Sözsüz ki, bununla bağlı mülki qaydada məhkəmə mübahisəsi açılmalıdır və
Burada çox incə bir məqam var ki, bu tip işlərdə belə deyək, sübut çox önəmli rol oynayır. Çünki bu qızıl zinət əşyalarıdır, xırda əşyalarıdır. Bunların həqiqətən də iddiasiya mənsub olmasıdır. Bax, bu köklü surətdə yəni araşdırılmalıdır məhkəmə tərəfindən və bu sübuta olunmalıdır. Sübut olunmadığı təqdirdə iddianın təmin olunma perspektivi çoxalır. Bu sadaladığınız hallar ki var, xanımın maddi şəraitinin zəif olması, eləcə də onun əlavə yaşayış yerinin olmaması, bu kimi hallar əsas gətirilərək onun elə bugünə kimi, ailə qurduğu andan bugünə kimi yaşadığı həmin o yaşayış sahəsində onun müvəqqəti də olsa istifadə hüququ tanınmalıdır. Bundan sonra isə xanım artıq rahat şəkildə aidiyyəti dövlət orqanları var ki, onlara müraciət edilib dövlət tərəfindən sığınacaq istəyə bilər. Nəticədə Ülkər Şahməmmədova oğlundan imtina etdi. Samirə Quliyevanın anası isə qızına evdən çıxmaq üçün vaxt qoyduğunu bildirdi.